Payız təsərrüfatçıların il boyu çəkdikləri əziyyətin bəhrəsini gördükləri bir fəsildir. Bugün Balakəndə məhsul bayramında rayonda yetişdirilən bütün növ kənd təsərrüfatı məhsulları nümayiş etdirilib. Sərgidə xurma, alma, heyva, üzüm, balqabaq, qoz, fındıq, qarıqdalı, kələm, pomidor, xiyar kimi bölgəyə xas meyvə və tərəvəzlərlə yanaşı, arıçılıq, ət və süd məhsulları da nümayiş etdirilib. Rayonun hər bir kənd və qəsəbəsinin özünə məxsus xüsusi təmtəraqla hazırladıkları guşələrdə bu məhsullarla yanaşı, onlardan hazırlanan bəhməz, halva, turşu, mürəbbə və başqa təamlar da bayrama toplaşanlar tərəfindən maraqla qarşılanıb. Məhsul bayramına gəlmişik, öz rayonumuzda təmsil edirik arıçıları. Məhsullarımız da göz qabağındadır, çox keyfiyyətli. Arı məhsulları var, çək tozumuz var, vərəmim var. Gözəl şanlı ramkalarımız var, şanlı ballarımız var. Müxtəlif meyvə və tərəvəzlərdən hazırlanan maraqlı əl işləri isə bayrama toplaşanların diqqətini daha çox cəlb edib. Artıq ənənəvi olaraq hər il keçirilən məhsul bayramı Respublikanın tanınmış incəsənət ustalarının ifasında bayram konserti ilə davam edib. Anar Nağıyev, Vüsal Əcərçi və Bəşir Rəhimov, Kanal S xəbər.